Bir de buradan çağırdı ki, ay durun maşını götürün size gelin. Ben dedim yedim bu kadar gelmez. Bu evin kapısında gördük bu bura. Hayat oradan bağdan neter gelirse su hamama da olur. Yok hala indiyene kim böyle şey görünmemişti. Görünmeyene indim. Bak bu il gelen sel burası Ermeni gölünü bıraktı da yine bu hala düştü. Mal pazarını tutmuş bak böyle çınarın dibini temiz. Böyle götürüp diagnoz geldi. Qazax şəhərində Coğaz çayı öz məcrasından çıxıb, nəticədə yaşayış məntəqələrini su basıb, evlərə, infrastruktura ziyan dəyib. Sel həmçinin Məzən və Abbasbəyli göllərində suyun səviyyəsinin artmasına səbəb olub. Külplər aparıb, mal bazarımız dayanıb, nə maşınlara budur burada ziyanlıq vurub, da, qarajın içinə dolub. Burada körpü var, iki körpünü götürüb, biri də o yanda var, onu da götürüb deyir. Sel güclənir getdikcə, burada da qum kariyeri var, onu yüyüb. Rayon Fövqəladə Hallar Komissiyasının nümayəndələri selin ziyan vurduğu ərazilərə baş çəkib. Texnika vasitəsilə iri kanallar açılıb və çayın daha çox ziyan vurmamasının qarşısı alınıb.